ağıl kimi qudreti getirip nəyin yolunda sərf eləmişik? Kiçik məqsəd üçün. Həvai nəfsin funksiyası nədir? Ən kiçik şey qaldırır, deyir, həyatı məsələdir. Ha, budur. Həyatı məsələdir, olmasa olmaz. Olmasa olmaz, deyir. Nəyəsə Allahdan qeyri aluda isə narkotik aludəsi kimi bir şey. Fərq eləmir. Heç kəsə təqqir nəzəri ilə baxmayın. Görsən, səhərdən çıxıb baxırsan, görsən, məhzdir, başı da işləmiri. Yəni, işlədiyi baş ancaq, işlədiyi səs ancaq, onun üçün ki, onu necə eləyim, əldə eləyim. Hər hiləni fikirləşir, biz də deyir, yazıq, bədbəxt. Biz də səhərdən çıxırıq, elə məhzd adamlar kimi, həmin o kiçik məqsədlər üçün planlar qururuq ki, necə eləyək. Demir, amma plan qurmayaq, onu izah eləmişəm. Plan qurulmalıdır, amma hansı şəkildə? İbn Ziyadlar necə İbn Ziyad olub? Əmraslar oturub deyək Quranı niziyə taxaq, filan eləyək, filan eləyək, filan. Fikir lazımdır buna. O boyda ağıl potensialını gətirib istifadə edib ki, nə var, nə var, 5 gün kresloda oturacaq. Buna sərf eləyib. Hiləgərliyin pikinə çatıblar. Hansı şeytanlıq olub ki, ağıllarına gəlməsin. Şeytana dərs deyiblər. Niçin? Niçin belə gücdədir? Çünki bunlarda ağıl adlı bir qüdrət var. O ağıl adlı qüdrəti gətirib nəfsin xidmətinə. Bu ağıl axı böyük qüdrətdir. Bir daha deyirəm, ağıl, ağıl. Adamın əlindən tur aparır, yapışdırır Allahın əlinə. Bu gücdədir ağıl. Onun yollarını göstərmək, o əzəmətli zirvəyə qalxmağın yolunu göstərmək üçün nəzərdə tutulmuş ağılı gətirir, kresloya bağlayır. O boyu böyüklüyü də ağıl gəlir dar bir məqsəd üçün partlayış yaradır. Mən oxumuşdum bir yerdə ki, Əmras deyir, canlı bədənindən çıxmamış, pərdə gözündən çəkiləndə əlini apardı ağzına, heyrətlə baxdı. Yəni, o ki, zirəng adam idi, başa düşdü ki, necə puç olub. Bu potensialı Allah üçün sərf eləsəydi, ariflərin arifi olardı. Təsəvvür edin həmin o Əmras. Onu ölüm anında başa düşür ki, zirəngliyi bu deyilmiş. Zirənli başqa şeymiş. 5 gün kresloda oturdun, getdin, indi nə o saraydan əsər alamət var. Ona gedirik keçmişdəkilərdən gedin ibrət alın. Hərdən o əməvlərin sarayına filan adam gedəndə deyir, indi heç kəs yoxdur, heç kəs. İndi o saraylar da mahiyyətini itirib. Baxırsan, görürsən ki, ancaq keçmişdən ibrət üçün. İndi nə Əmras var, nə Həzrət Əli var, nə Muaviyə var. Dünyada yəni yoxdurlar. Yəni onların o bütün o intriqaları mənasını itirib, amma kim qazandı, kim itirdi? İbn Ziyad mı qazandı doğrudan? İmam Hüseyn mi qazandı? Həqiqətən dindar kimi danışmayaq. Ağılla danışaq. Nə qazandılar? Kim qazandı bu işdə, bu davada? O eşki, o ləzzəti ki onlar axır anlarında aldılar, elə dünyada, hələ İmam Hüseyn dünyanı tərk eləməmiş. O eşkin təsiri 1400 il yoxa əbədi olaraq gedirsən, daşından, divarından yağır Kərbəlanın. Hələ daş adama bu qədər ləzzət bəxş eləyir. Çünki daşa sirayət eləyib o aşıqların eşq. Görün, orada nə eş işrət məclisi idi mənəvi anlamda desək. O nə inədir? 3 gün, 5 gün oturdu orada, dedi, filan işi görün, filan işi görün. Hə, karvanla ora apardılar, təşrifatla bura apardı. Budur da budur. Hansı əqli hesablama bunun daha ağıllı olduğunu deyə bilər? Heç biri. Ağıl ən uca zirvəyə çatmaq üçün idi, gətirdi haraya, kürsüyə bağladı onu. Ona görə də istedadlarını görürsən, nə planlar cızır bəziləri var. Dünyanı dağıtmağa hazırdır kresloda otursun, dünyanın güclərini görürsünüz, nələr eləyirlər. Nə istedadlar xərclənir, nə dahiyana qərarlar verirlər. Çünki potensial böyüdür, ağıl zatən böyük bir, güclü bir varlıqdır. 24 saat ağılını nəyə sərf edirsən? Budur sənin qiymətin. 24 saat deyir ki, filan şeyə çatım. Sən də narkoman kimsən. Oldu, oldu. Adam ürəyinə istəyə gələr. Deyərsən, kebab yiyərdim. Sonra deyirsən, kebab istəyirəm. Kebab, kebab, kebab. Yox, mən kebab yeməsəm ölərəm məsələn. Bu oldu aludəçilik. Həvai nəfs böyüdür deyib, bu saat çatmasan bana, ölərsən sən. Dünən oldu, oldu, olmadı cəhənnəmə. Bizdə söz var, yaxşı sözü, cəhənnəmə. Və başqa xalqlarda azdır o söz, çox adam işlətməz. Cəhənnəmə deyir, olur olsun, olmur cəhənnəmə. Dünyanı dağıtmalı deyiləm ki, bu istəyimə görə. O
oldu oldu, olmadı olmadı, dua dilinen diye Eminallah ziyareti var. Bütün imamların hereminde okumak müstehabdir. Eminallah ziyaretinin evvelindedir bu, ilk cümlelerindendir. Bu böyledir cümle, Arapça böyledir. Allahümme cealni mutmeinneten bi qaderik. İlahi beni öz qaderim barədə arxayın elə. Yani iş sənin əlindədir, arxayınam. Çok güzel haldır bu. İş sənin əlindədir, tədbiri sən tökürsən, sən ağlın yaradıcısısan sən. Mən arxayınam. Bu əvvəl biraz arxayın oldu. Girişmə ki, mən eləyəcəm. Deyirəm, sənin əlindədir, ixtiyar sənin əlindədir, tədbir tökən sənsən. Duaya baxın da, Allahümme cealni mutmeinneten bi qaderik. Sənin təqdirlər və arxayın, aram, narahat deyiləm, nə olur olsun. Odun içinə atırlar İbrahim'i, deyir, onun əlində tədbir. Aramam. Ondan sonra deyir ki, radiyyətən bi qədaik. Sənin bütün tədbirlər və razı olmaqdan, olanlardan qərar verməni. Yəni nə? Yəni oldu, oldu, olmadı cəhənnəmə. Duanın tərcüməsi bu. Oldu, oldu, olmasın cəhənnəmə. Belə adamsansa ağlın azaddır. Hədislər deyir, ən böyük fəzilətlərdən biri aludəçilikdən qutarmaqdır. Yəni adətdən qopmaqdır. Bir şeyə könül bağlamsan, adət eləmirsən, qopmaqdır ondan. Sübh axşam nəyin fikrindəyəm özündən sorur. Sübh axşama qədər nəyin fikrindəyəm? Əgər aşağı məqsədlər üçün yaşayırsansa, sən də narkoman kimsən. O narkotik aldatıcısıdır, sən də dünya aldatıcısısan. Bir aşağı istək, kiçik, əhəmiyyətsiz bir istək, həvəsi düşdü rəyvə, düşdü də indi. Düşdü. Təbii də olur, düşür adamın rəyinə. Nə deyir din? Din deyir ki, fikirləşmədi o haqda. Fikir, zikir məşğul olmasın buna. Buna məşğul olmasın. Düşünsən, alud olacaqsan. Sonra dünyanı dağıdacaqsan ona çatmaq üçün. Hər cür plan çəkəcəksən. Bir dənə sizə hədis deyim, məşhur hədisdir. 90-cı illərdə bu hədisləri deyirdi biz hələ. Avanıydıq, ilk kitabları açır, nələ çıxırdı qabağıza. Hubbu dünya rəsu kulli xətiyə. Deyir, dünya məhəbbəti bütün günahların başıdır, əsasıdır. Səhvlərin əsasıdır. Amma bir dənə də hədis deyim Həzrət Əlidən. Həzrət Əli Əsəlam buyurur ki, ənnaz əbnaud dünya. Deyir ki, insanlar dünyanın övladlarıdır, balalardır. Və bir övladı anasını sevdiyinə görə qınanmazlar. Necə bu iki hədisi uzlaşdır. Deyir, bir qədər təbiidir də sən dünyada, sən biolojistsən var. Sən biolojistsən var, sən bir maddi dünyada bir istiyon orada özündə. Sənin bir qədər bunu sevməyin təbiidir. Bəs nəyi qınır? Bir qədər təbiini qınamır. Deyir ki, çox düşünürsən ha. Düşünürsən. Təhlükəli olan budur dünya haqqında. Mən sizə keçmişdə demişəm, dünya bizi xarab eləmir. Dünyanın fikri bizi xarab eləyir. Yaxşı da gəldi həvə sürəyə və deyilən, hə, olar, olar, olmaz, olmaz. Yox, ya necə eləyim, görmüşəm, bir yerə gedək, necə eləyim, ay qardaş, olar, olar, olmaz, olmaz. Falan yerə gedək, mütləq. Olar, olar, olmaz, olmaz. Belə yanaş rahat olsun. Nə qədər çox zikir eləcəksən, fikir eləcəksən, fikri özündən gözəldir. Bir dəfə hədis demişdim, deyirsən, ələ ələsələndən ki, dünyanın fikri özündən gözəldir, ahirətin özü fikrindən gözəldir. Sən təsəvvür edirsən nə deməkdir bu? Yəni cənnət haqqında otur ən fantastik şey düşün də, ki, belə deyil. Deyir, nə düşünsən də özü fikrindən gözəldir. Nə qədər təsəvvür elə gözəlləşdir gözündə, deyirən ki, reallıqda həqiqəti mənim düşündüyümdən gözəldir. Amma dünya haqqında nə qədər gözəl fikirləşsən, hədis deyir, özü heç nədir, heç nə. Sən üçün bəziblər, mən keçən dəfələrdə bunu demişəm, bir hissəsini götürür şişirdir sən üçün. Baxırsan, görürsən, aha, bunun başqa tərəfi də var, onu göstərmir sənə. Bir gün görürsən, yolundan getmirsən, görürsən, qəzaya düşüblər, 5 nəfərin meydi uzanıb. Bu da dünyadadır da. Hərdən bir xəstəxanaya gedir, yatıblar, ölümlərin gözləyirlər, bu da dünyadadır. Bu hissəsini örtür nəfis. Bir dənə kiçik bir şey böyüdür, çevirir, eləyir sənin üçün həyat məqsədi. Əl çəkmirsən. Dünyanın xəyalı səni xarab eləyir, özü yox. Xəyalı.
bu ağıl ki sən Allah verib deyib ki, ağıl sənə deyəcək ki, ən üstün nədir? Ən üstün keyf, ən üstün qüdrət, hər şeyin ən üstünü. Sənin qüdrətin kabinetlə məhdudlaşmasın, varlıq aləmində hakim olasan. Adam var ya, arifdir, duaya əlini qaldırır, gəldi, diyandı, deyir, nəvəsi xəst edir. Dedi ki, biz nə qədər acizik, uşaq sağaldı. O belə. Bu qədər qüdrətli olmaq istəyirsə, ağlından bu yolda istifadə elə. Qüdrət istəyirsən, nəvai nəfs gəlir, qüdrəti məhdudlaşdır kresloya. Ağıl deyir ki, gəl qüdrətin pikinə gedək. Mələklər hökm eləyəsən, dünyanın təqdiri sənə görə dəyişsin. Deyəsən, mən belə istəyirəm, Allah dəyişsin. Ləzzət istəyirsən, gətirir lahmacun, dönər, aş, qara, nə bilim mən, filan, filan, bununla məhdudlaşdırır. Ləzzət istəyirsən, ağıl deyir, əcəb eləyirsən, elə sən ləzzət istəməlisən. Gəl gedək ləzzətin pikinə. Ən böyük ləzzət hər an ruhun vəzdə gəlir. Bu kebab səni hər an. Kebaba şeir nə qədər yazarlar? Ey kebab, məsələn, filan, nə qədər yazarlar? Bu səni o qədər şövqə çatdıramayacaq. Sən ged elə bir şeyə ləzzətini dalacaq ki, hər saniyəndə orada doyanacandı. Doydun, sonra sən Allah yığışdır, baxmaq istəmirəm. Hamısı əqli hesablamalardır valla. Yoxsa din, dəyərlər filan. Dəyər filan söhbətin qoyqırağı, öz xeyri və dər şey. Öz xeyri vədir. Heç kəs heç nə uğrunda fədakarlıq eləmir. Sən nə, sən bir nə ilə tərəziyə qoysun? Kebabla, ətlə, filanla mənəvi və maddi ləzzətin zirvəsini. Öz gəlir çıxarıb otur hesabla. Sadəcə bunu deyiblər adama. Oturub bütün günü fikirləşirsən ki, bunu eləsəm Allah razıdır, bunu eləsəm Allah narazıdır, oldun azad insan. Bax, Ramazan ayından çox keçməyib də, bir ay biz ağlımızı azad eləməklə məşğul idik. Həvai nəfs deyir ki, gözlüyün qabandadır, götür o soku iç. Ağıl deyir, yox, bundan başqa aləmlər var, gedək görə orada nə ləzzətlər var. Bir ay ki, sən ağlın sözünə qulaq alsan, onu görsün nə qədər ləzzətli olur həyat. Sən oruc hissəsini çıx, təəssürat hissəsi var, halun, nə gözəl hal, darıxır adam. Ləzzət olur da, ləzzət. Keyf olur, başqa bir aləmdə insan yaşayır. Çünki ağıl azad olub. Həvai nəfs deyir, yemirəm. Bir dənə onu yemirəm deyir bir müddət. Sonra Ramazan ayı bitir deyir, yenə bu yolu davam elə. Orucun öyrətdiyi yolu. Yemək yeməmək məsələsi deyir, prinsip nədir? Götür o, təməli götür orucdan. Oruc nəyi sənə aşıladı? Onu da götür, yolu davam elə. Həmin oruc prinsipi ilə davam elə. Oruc yolu ilə. Bəzən faciə nədədir? Həvai nəfs ağlı əsir eləyir, gör kimə gedir əsir olur və bu cümləni yadda saxlayın, insana kamilliyin zirvəsini göstərmək, belə deyək, insana kamilliyin zirvəsini göstərməli olan ağıl insana cinayət yollarını göstərməyə başlayır. Cinayət eləməyin yollarını göstərməyə başlayır. Kiçik məqsədlər tor kimi sarılır adama. Ancaq düşünür ki, bunu necə eləyim, xırda-xırda məqsədlər. Sevinci bunun üçün, qəmi bunun üçün. Oturub ağlayan görmüşəm. Nə üçün? Uşaq kimi oturub ağlayır. Dünyəvim hansısa cılız məqsədlər üçün. Ona görə İmam Rıza deyir, ağlayanlar Hüseyin ağlasınlar. Bəs ağlamaq bəhsi deyil. Keçən dəfə dedim, yanacaqsansa Hüseyinə yan. Bu yanmaqda ancaq mənfəət var, ancaq ləzzət var. Ziyan məsələsi yoxdur. Dünyada kefin çəkirsən, ağladıqdan sonra dünyanın ən gözəl ləzzətinə qərq olursan, elə həmin məclisdə, yanmaqdırsa yanacaqsa, nə onsuz da nəyəsə, elə də ağıllı danışırlar. Nə qədər qəmlənmək olur, ay kişi kimi danışırsan, qəmlənmirsən. Sən o qədər qəm içində boğulursan, sən, nə oldu növbə, bunlara çatanda qəm əleyhinə danışmağa başladın. Sən axı qəmlənirsən, deyir, ağlayanlar buna ağlasınlar. Naz elə biraz dünyaya, Allaha and olsun, həyat təcrübəm bunu mənə öyrədir. Naz elədikcə ayağıva tökülür. Allaha and olsun belədir. Niyə biz bunu başa düşmürük? Dünyaya naz elədikcə gəlir, yalvarır ki, qəbul eləyərsən, mənim məqam da elədi, hörmət də elədi, sevgi də elədi, pul da elədi, hər şey elədi. O saat deyir, çalışmayaq dünya üçün, vallah çalışın, billah çalışın, gecə gündüz çalışın, amma son məqsəd müəyyən eləməyin bunu. Çalışın, bəs necə çalışaq? Çalışın, deyin ki, Allah çalışanları sevir, işləyənləri sevir.
düzgün tədbir tökün, hesablayın. Bəli, işi planla görərlər, hesab kitabla, amma son məqsəd olaraq yox. Allah üçün bu planı çək ki, Allah deyir ki, iş gör, Allah deyir çalış, Allah deyir ruzu qazan. Ruzu qazanmağın ən optimal yollarının hamısını otur düşün, amma Allah deyirə deyək, Allah deyir ona görə. O səbəbdən, o məqsəd üçün. Onda yenə də həmin məqsədə çatırsan. Həvai nəfs bura müdaxilə edir. Hədəfdə müdaxilə edir ki, hədəf nədir orada. Axırda bunu deyim ki, analar çox diqqətli olsunlar övlad tərbiyəsində. Anaların bu məsələdə rolu çoxdur. Atalardan çoxdur. Uşağa deyir, oxu vəzifə sahibi ol, olmaz belə demək. Yaxud oxu müctəhid ol, olmaz belə demək. Oxu inşallah elmi dərəcən olsun, olmaz belə demək. Hədəf müəyyən edirsən, aşağı salırsan uşağın hədəf. Dinən ki, oxu Allah səni sevsin. Oxu, belə deyə də, bütün övliyaların məşuquna çevriləsən. Yerin göyün ağası olasan, Allah alimləri sevir. Ha? Bu hədəf üçün oxusun, yenə elmi dərəcədə olacaq da. Yenə də nəsə olacaq üçün olacaq da onsuz da. Bu elmi dərəcəyə mani olur, xeyr. Əksinə. Daha da o stressiz adı çıxardır, aram oxuyur adam. Çünki məşuqu üçün oxuyur, sevdiyi üçün. Çünki Allah xoşlayır oxuyanları, dərs oxuyanı, elm oxuyanları. Elm oxumaq uğrunda evindən çıxsa, əcəli ilə ölsə şəhiddir. Yolda maşın vursa ölsə şəhiddir. Görün, elmin nə qədər əhəmiyyəti var.